bu gün 2010-cu il avqust ayının 8-idir. Biz Surudkənd mədəniyyət evinin işçiləri belə qərara gəldik ki, qadın tarixə malik olan İsmail rayonunun Surudkəndi keçəcəyi bu günü onun gadım abidələri, görkəmli şəxsiyyətləri, burada olan yer adları, məhəllələr, küçələr, qüllələr, çaylar, diyarət şəhərlər və digərləri haqqında lüğəvizlar yörek bunları ləvhaz təqiq edək və 雪狼队。 Oh <laughs> Şurut sözünün mənası qədim pürk dilində sulu yer deməkdir. Şurut ərəəmizin ilk əsrlərindən yaşayış məskəni olmuşdur. Şurut kəndə İsmayilı rayonunun Şimal şərqində Böyük Qafqaz sıra dağlarının ətəklərində yerləşir. Sulut kəndi rayon mərkəzindən 36 km məsafədədir. Şərut inzibati ərazi bölgüsünə sulut, Kələcəyvə, Sərfsürə və qəçatan kəndləri aiddir. Sulut çəndə Ağsu çayının qolu olan Sulut çayının sol sahilində yerləşir. Görüntülərdə təsvir olunan bəzi yer adları belə adlanır. Aziz bağları Həsən yeri Gülvəkanlar

Мы в это. Dəniz səviyyəsindən 1810 metr hündürlükdə olan məşhur Fıst dağı. Gədərik dağları. кызылык дагыилхн таларыкарт тагы Sulut kendi dört mahalleden ibarettir. Yukarı baş. Orta mahalle. Aşağı baş. Nəzərdə sənəm. Sən yoxsa məsmayı? Ağız baxış bulur, göz qəlana mə. Başan ol ya, sən məsmayı. Qubalı məhəlləsi Sülüt kəndi İcran əməldəsi Yavuz əfəndidir. Azərbaycan Respublikasının ən qədim yaşayış məskəllərindən biri İsmayıllı və Nəsul kəndidir. Sülüt kəndi okean kənd səviyyəsindən 1150 metr yüksəklikdə Üç Qafqaz dağlarının cənub ətəklərində Axsu çayının sol qolu olan Sulu çayının sol sahilində yerləşir. Sulut inzibati ərazı vahidi sahəsi 20,5 kvadrat kilometr əhalisi 1010 nəfərdir. İnzibati ərazı vahidinə dörd kənd, Sulut, Kələzəyə, Sərsura və Qıçatan kəndləri daxildir. Ərazidə bir orta məktəb, 2 ibtidai məktəb, mədəniyyət evi, çay kitabxanası, førsilməntəqəsi Qeytarlı məntəqəsi fəaliyyət göstərir. Tarixi araşdırmalara əsasən Soloqəndi İran məscinin 5-7 əsrlərinə və qədim tarixə malikdir. Ərazidə olan tarixi abidələr, qala divarları bu fikri söyləməyə əsas verir. Ərazidə olan tarixi abidələr bu gün də yaşayır. Mədəniyyət və Turizm Nazirliyi ndən xahiş edir ki, abidələrin tam mərək olmasını qarşını almaq məndəti bərpa işlərini aparmasına köməkli göstərsinlər. Abidələrdə daş kitabələr mövcuddur. Tarix və etnoqrafiya institutunun həmkarlarına xahiş edirik, tədqiqatlar aparılsın. Daş kitabələrdə əvəmimizə hələ bəllə olmayan faktor aşkar ola bilər. Solo kəndinin qədim tarixi olduğu kimi görkəmli dövlət xadimləri, elm adamları birədə məşhurdur. 1936-cı ildə Azərbaycan Sovet Sosialist Respublikasının konstitusiyasının hazırlayan müliflərdən biri Xəlvəfəndiyev olmuşdur. 30-cu-40-cı illərdə Azərbaycan Ali Sovetinin katibi, 40-cı illərdə Azərbaycan Respublikasının baş prokuroru 50-70-ci illərdə Mərkəzi Komitə katibi və Azərbaycanın direktoru vəzifələrini dəşmişdir. Zoqerhevlər doktoru Rəzvan Piryev Uzunevlər İndiki Bakı Dövlət Universitetinin professoru işləmişdir. Fəlsəfə elmləri namizədi Əzizcərimov, riyazət elmləri namizədi Hüseynəfəndiyev, sunu kəndinin yetirmələridir. Hazırda riyazət elmləri namizədi Oktayfəndiyev Tarix elmlər namizədi Fədil Osmanov, tibb elmləri namizədi Nəzakət Osmanova öz bilik və bacarığını yetirmələrinə kömək edir. Sovet faqiri Amare Birsepayətin Sovet Sumqəndində doğulub qoyabaş satmış, müharibədə rəşadatli günəllər göstərmişdir. İkinci çarış Azərbaycan Sovet Sosialist Respublikası Yalta Sovetinin deputatı olmuş, vidadı qoliyə Sulu kəndini yetirməsidir. Azərbaycanın görkəmli şairlərindən biri olan Fikret Qoza 2006-cı ildə Sulu kəndə olmuş, kəndin füsünçar gözəlliyinə heyran olmuş və Sulu kəndinin haqqında Sulu kəndi adlı bir şeir yazmışdır. Nərməli bulaqları, dalma armud bağları adamı opsunlayır, kəndin axar-baxarı yerdən həyəli yuxarı, göyə bu qədər yaxın, cənnət bağı suluddur. Gəlin özünüz baxın, cənnət bağı suluddur. Sulut elə gözəldir, tərif üçün bu kəndi mənim sözüm tükəndi. Yatağımı güllü çəmən, yorğanı ağ buluddur. Yolu bulaqda çimən, cənnət bağı suluddur. Qədim tarix yaşayır, qayası daşı üstə köyətdən tutub sallanır başkalın başı üstə od qoşusu fit dağı cənnət bağı suluddur qəhrəmanlar oylığı cənnət bağı suluddur yolları tapdanmayır təbiət ələməyib qayası çapılmayır torpağı ələməyib oğuzların bəlçədə ilşk ocağı suluddur kitablarım dediyi cənnət bağı suluddur Ərazidə turizm inşa etdirmək üçün geniş imkanlar mövcuddur. Mədəniyyət və Turizm Nazirliyindən və iş adamlarından sunuldu. Ərazisində turizm inşa etdirmək üçün geniş imkanlar olduğu bəllidir və bir onad da xahiş edir ki, bu ərazidə turizm inşa etdirmək üçün köməkliklər göstərsinlər. sulut coğrafi mövqeyinə təbii sərvətlərinə görə bol su qayları soyuq bulaqları sıx meşələri gözəl çəmənlikləri əzəmətli dağları və digər cəhətləri ilə turizm üçün çox gözəl mövqeyə malikdir. Burada turizmi inkişaf ettirmək və turistləri buraya cəlb etmək mümkündür. Turizm'in inkişafına mani olan yegane sebep Baskal kəndindən Sulut'a qədər olan 6 kilometre yolun berbat olmasıdır. Eğer bu yol düzələrsə yüzlerle turist çok kendine teşrif buyura bilerler. bu kəndindən 2 kilometr aralığda kəndin şimal-qərbində Qızılıq adlanan sahədə qədim abidələrdən olan Pusxana abidəsi